Əə əbüdü muxlisləhünədin. Elmi öyrənməyə nəyədən başlamaq lazımdır? Bu məsələdə insanlara öyrəcəyəm bir yüçün. Ha. Girirlər məsələlərin içinə, məsələn, Quran ədəbəmmə. A, gözəl, ağsaqqal. Onlar razı. Bax, elmi öyrənəndə nədən başlamaq lazımdır? Elmi öyrənəndə nədən başlamaq lazımdır? Birincisi ərəb dilini öyrənmək lazımdır. Bizim tələbələrimiz var. Məddət tələbələri var kifayət qədər. Hətta dəst keçənlər var. Yəni YouTube-da ərəb dili dərsi. Görürsən qardaşlar yəni Türklərə qulaq asırlar və s. tanımadığı insana demirəm ki e, Türklər cəhəti təhlidə istəğfurullah. Yəni tanımadığının atamə qulaq asma. Kimi ki tanıyırsan, əqidəsi, etiqadı salamat get, ondan elmə. Birinci ərəb dilindən başlasansan, ərəb dili ilə bərabər sənə lazım olan ibadətdə lazım olan zikirlər var. Səhər axşam zikirləridir. Yəni ayağına girəndə, çıxanda olan zikirlərdir, məscidə girəndə, çıxanda, gündəlik sənə baş verən zikirlər. Evə girəndə olan zikirdir və s. Bu zikirləri öyrənməlisən, çünki bunlar ibadətdir. Və ərəb dilini öyrənməlisən və Qur'an'ı müəyyən qədər əzbərləməlisən. Yəni yavaş-yavaş, az-az. Çoxlu götürüb yükləmək olmaz. İbn Qayyim Rəhimullah deyir ki, "Menə isti taala, menə isti taala tariqü huda u fəməşü". Kimin yolu uzanarsa, onun gedişatı zəifliyər. Yəni nə deməkdir? Sən məbəllət deyirsən, mən nə qədər vəhhal deyirəm bunu? Nə qədər eldimə? Elm yavaş-yavaş olur. Ən azından elm ibadətdir. Yəni sən elm öyrənəndə ən uca ibadətlərindən biri ilə məşğul olursan. Hətta elm nafilə ibadətdən daha xeyrlidir. Yəni sən gecə oturub elm tələb etməyin və ya sənin gündüz gedib 2 saat elm tələb etməyin, gecə durub 2 saat gecə namaz qılmağından daha həfsə. O demək deyə gecə namazını tərk elə. Yox, fəzilətli bu bundan daha fəzilətlidir. Ona görə e, azlıqdan çıxdı alimlərdən biri, sələf alimlərindən biri bir diyara gələndə həmin diyarın elməhlik gecə namazlarını tərk eləydilər ki, onun mərzisində yorğun olmasınlar. Onun mərzisinə can atsınlar. Nəyə görə? Bax, elmə görə ibadəti tərk eləmişdilər. Ona görə ki, elm daha fəzilətlidir. Elm sahibinə nurdur. Dünyada və axirətdə Ona görə bax, deməli ərəb dili mühümdür, şərtdir. Elm öyrənmək. Ərəb dilinə bərabər zikirlər, ibadətlər bunlar yerinə. Və sonra bəzi, yəni kim müəllim, kimin müəllimi varsa, onun müəllimi izah eləyər ona. Yəni hər kəsə uyğun, yəni hər kəsə. Elə elə adam var məsəl üçün ərəb dilindən bir az bilir, ona başqacür başlamalsan. Eləsi var sıfırdansa ərəb dili, bir az Quranı əzbəri yavaş-yavaş getməlidir. Quran əzbəri daima olmalıdır. Hədislərdən müəyyən qədər əzbər, 40 hədisi əzbərləmək lazımdır. Ərəb dilindən əcrumiyə çatdısa müəyyən dərəcə əcrumiyan əzbərləmək lazımdır. Həmçinin müstalahat hadis həd elmi var, həmçinin usul elmi var. Bunları öyrənməlidir. Bunları öyrəndən sonra yavaş-yavaş bir dənə fik kitabı götürməlidir, əqidə kitabı götürməlidir. Yəni yavaş-yavaş elm ərəb dilini keçə-keçə əqidədən nə öyrənməlidir? Üç əsas kitabı var. Üç əsas kitabının tələbələr dərslərini keçirlər. Bunu öyrənməlidir. Dinin nədir? Rəbbin kimdir? əyyəyə Rabbim kimdir, dinin nədir, peyğəmbərlərsə salallahu əleyhi və səlləm kim olub? 4 məsələ, 3 məsələ, təvhidin əhəmiyyəti, üç əsasın şərhi, yəni bu məsələləri bilməlidir. Və sonra pillələr var. Ondan sonra başqa kitablar gəlir, ondan sonra başqa kitablar gəlir. Allahu əzəz və bər.